Azərbaycan ordusu ilk günündə onu biləsiniz. Mən buradan Azərbaycan analarına müraciət edirəm. Valideynlərə müraciət edirəm. Bilin, hər birinizin uşağının həyatı təhlükə altındadır. Mənə bugün zəng eləyib məlumat verən polkovnik qardaşımız Azərbaycan ordusunda bir faktı deyəcəyim. Bir nazirin yaxın qohumuna orqan lazım olur. Baxın ha, siz görün nə günlədir bu millət. Əskəri ovluyurlar, vururlar əskəri, orqanını çıxardırlar, verirlər həmin nazirə, o apart dədəsi müalicə eləyir, bilmirəm, kimin yaxın qovunu müalicə eləyir. Əskərin də kasıb ailədir, balasından deyirlər ki, sizin uşağınız özünə qəst eləyib. Adı da, soyadı da, nazirin də bəllidir, əskərininki də bəllidir. Bugün sabah mən sizə hamısını danışacağım. Sadəcə mən istəmirəm deyəm ki, o uşağın anası infarkt olar. Dözməz, ürəyə partlayıb ölər. Bu da Azərbaycan ordusu, bu da bu vəziyyətdədir. Biz indi ordumuzu işğal eləmiş cinayətkarların əlindən xilas eləməyək ki, kimsə yalanan iddia edir ki, ordunun nüfuz aşağı düşür. Cənablar, özünüzə gəlin. Bu belə yalan, belə argumentdə keçəsi deyil. Xalq artıq alib, hər şey özü ağı qaradan seçə bilir. O İqbal Ağacadan bandası düşübdür televiziyalara. Həyəsgön nə deyirlər? Deyirlər ki, burada darışanlar, adamlar saxtadır. Güya Valide xanım, səndən bu Valide xanım deyil. Ya Nasir bəy, saxtadır bu adamlar və bunların dedikləri də saxtadır. Subutlar saxtadır, boşa düşmədim. Zürə Səhmi çıxır evə deyə mənə döydülər. Mənim başıma boynu yətirdilər. Burada saxtalıq necə olur anlamadım mən. Sizdə bir abur olsun, həy olsun, tərbiyəniz olsun. Siz kimsiniz? Mən təkrar edirəm. O mesajı elə-belə vermirəm ha bəzi adamlara. Siz ateşlə oynayırsınız. Və mən bugün özümüzə qaçıram bu məhkəməni yenə deyirəm. Türk olduğuma görə, Azərbaycan Türk olduğuma görə və mən bugün özümüzə qaçıram bu məhkəməni yenə deyirəm. Türk olduğuma görə, Azərbaycan Türk olduğuma görə, mən güvənciyə deyəmişəm, mənə qarşı tədbi görür, qətiyyən. 49-cu ilə sənət qərarı olur beynəlxalq sənət, genosid hər hansı millətin üzvü olduğuna görə fiziki cəhətdən məhv edilmək və yaxud da yaşadığı yeri tərk eləmək üçün iqtisadi dözümsüzlük şəraitin məruz qoymaqdır. Bu genosiddir. Azərbaycan Türk'ü buraya getirməlidir, siz ülkələsi deyil. Tezakarla köçmək istəyirmək bir yeri başa düşməlidirlər ki, biz bu ölkəni tərk elədi deyilik. Tezakarla köçmək istəyirmək bir yeri başa düşməlidirlər ki, biz bu ölkəni tərk elədi deyilik. Artık qorxudur İrana, Türkiyə, Rusiya, qabdasan, bu mümkün olan şeydir. Əsən vətənlər, dəyərli dostlar, əgər Azərbaycan ordusunun nüfuzu, rüşvətxor xanlar Vəliyev öz əskərinə armatur yeridən, ayağın soxan, elektrikə verib onu sonsuz eləyən, onu kiyikdən salan Hikmət Həsənovlardırsa, o Azərbaycan ordusunun nüfuzu bu adamlarla bağlıdırsa, batsın ordu. Orada heç lazım deyil. Amma Azərbaycan ordusunun nüfuzu bu rüşvətxor və Azərbaycan əskər və zabitinə öz tabiçiliyində olan əskərlərimizə gəlir mənbəyə kim baxan adamlarla yox. Onun mübariz İbrahimov kimi qəhrəman oğulları ilə. Onun xüsus təyinatları ilə müəyyənləşir. Aydındır mı?